Elə indi Gəncəyə bağlanırıq. Gəncədə olan xüsusi müxbirimiz Vüsal Qurbanovdan bu dəqiqələrə olan məlumatları öyrənməyə çalışacağıq. Vüsal, axşamınız xeyir. Axşamınız xeyir olsun. Vüsal, Gəncədə ən son məlumatlar nələrdir? Mümkünsə bizlə bölüşərdiniz. Bir qədər əvvəl biz məlumat verdik ki, dağıntılar altında axtarış xilas etmə əməliyyatı davam etdirilir və 2 az yaşlının axtarışları davam edir. Bununla bağlı hər hansı məlumat var sizdə? Çox dəhşətli faciədir, çox ağırlı faciədir. Təxminən bir neçə saat, 1-2 saat öncə həmin o dağıntılar altında qaldığı deyilən körpələrdən daha biri, birinin nəşi, çox təəssüflər olsun ki, çıxarıldı. Bir ailədən bir yaşlı Mədinə dağıntılar altından çıxarıldı. Onun hər iki valideyni bu erməni faşizminin qurbanı oldu. Geridə qalan isə 3 yaşlı Xədicədir. Bu Xədicə xanım həyatına bundan sonra çətinliklə və tək başına davam edəcək. Ermənilərin Elburus raket sistemindən atəşə tutduğu məntəqələrdən biri də elə biz durduğumuz yerdir. Çox böyük radiusa malik olan, bu dağıdıcı radiusa malik olan bu raketin qoyduğu mənzərə, yaratdığı mənzərə faciəvidir həqiqətən. Biz də öz adımızdan deyirik ki, Dünya Birliyi buna susmamalıdır. Siyasətçilər buna susmamalıdır. Erməni faşizminə, erməni soyqırımına, ermənilərin aqressiyasına bir son deməlidir. Amma bir şeyi nəzərinizə çatdırım ki, əlbəttə itki ağırdır, dərd ağırdır, amma Gəncə sakinləri bununla qorxmurlar. Onlar deyirlər ki, biz Cavad xan nəslindəyik, Cavad xan nəvələriyik, belə raketlər, toplar, tüfənglər bizi sarsıda bilməz. Bugün Füzulinin işğaldan azad olunması xəbəri insanlarda bir daha qələbə əzmi yaratdı. Mən nəzərinizə çatdırım ki, ətraf ərazilərdə olan insanlar da evlərinin dağılmasına baxmayaraq, itkilərinin olmasına baxmayaraq, yenə deyirəm itki ağırdır, amma bütün bunlara baxmayaraq onlar döyüşə hazır olduqlarını bildirirlər. Amma azərbaycanlıların bir məqsədi var. Onlar dinç sakinlərə, ermənilər kimi körpə uşağa, qadına, qocaya, yaşlıya deyil, onlar öz qisaslarını döyüş meydanında almaq istədiklərini bildirirlər. Həqiqətən də bugün görünən mənzərə ürək ağrıdıcıdır. Biz buradan uşaq əmcikləri tapdıq, uşaq paltarları tapdıq, uşaq oyuncaqları tapdıq. Bu onu gətirib çıxarır ki, bunlar qansızdırlar. Bunlar uşaq nədir, qoca nədir, yaşlı nədir bilmirlər. İnşallah Gəncə sakinlərinin də tək arzusu o ki, biz bu qisası körpələrimizin qanı yerdə qalmayacaq və biz bu qisası döyüş meydanında alacaq və bayrağımız Şuşada, Kəlbəcərdə, Laçında, Zəngilanda və işğal altında olan digər ərazilərimizdə sancılacaq. Vüsal, mən istəyirdim soruşum sizdən, xəstəxanalarda müalicə olunan yaralıların vəziyyəti necədir? Yəqin ki, maraqlanmışsınız bizim vətəndaşların vəziyyəti ilə. Bəli, maraqlanmışıq. Hazırda xəstəxanada olan 55 yaralı var. O yaralılardan vəziyyətini ağır olanlar da var. Yüngül xəsarət olanlar da var. Hazırda müalicələri davam etdirilir. Sabah səhər saatlarında tam dəqiq məlumatlar olacaq ki, yüngül xəsarət olan yaralıların vəziyyəti necədir? Çox sağ olun, Vüsal. Təşəkkür edirik və bir daha xatırlatmaq istəyirəm ki, bizlə Gəncədən birbaşa bağlantıda xüsusi müxbirimiz Vüsal Qurbanov idi.